İslam Əməkdaşlıq Təşkilatının təmas qrupuna daxil olan ölkələrin daimi nümayəndələrinin Gəncə və Ağdama səfərin yekunları ilə bağlı mətbuat konfransı keçirilib. Ermənilərin törətdiyi vəhşilikləri öz gözləri ilə görən nümayəndələr uzun illər işğal altında qalan ərazilərin azad olunması ilə əlaqədar Azərbaycanın ədalətli mövqeyini daim dəstəklədiklərini bildiriblər. İslam Əməkdaşlıq Təşkilatı Azərbaycanın haqlı mövqeyini həmişə dəstəkləyib. Təşkilatın bundan sonra əsas dəstəyi isə işğaldan azad olunan torpaqların bərpası istiqamətində olmalıdır. Təşkilatın baş katibinin köməkçisi Əhməd Kavesa Segendo mətbuat konferansında İslam Əməkdaşlıq Təşkilatına üzv olan bütün ölkələri Azərbaycana dəstək olmağa çağırdı. Azad olunmuş ərazilərə ilk dəfədir ki, səfər etdik. Ermənistan silahlı qüvvələrinin binalara, məscidlərə qarşı vandallıqlarının, kəndlərin yer üzündən silinməsinin şahidi olduq. İşğalçılar tək canlı insanlara deyil, vəfat etmiş insanlara qarşı da vandallıq törədib. Bu, qeyri-insani davranışın təzahürüdür. Böyük sayda insanın qayıdışı üçün böyük işlərin görülməsi, onların psixoloji sarsıntılardan qurtulması üçün dəstək lazımdır. İslam dünyası hər zaman Azərbaycanın yanında yer alıb. Bu sözləri Türkiyənin İslam Əməkdaşlıq Təşkilatındakı daimi nümayəndəsi Mehmet Metin Eker bildirdi. O qeyd etdi ki, torpaqların işğaldan azad edilməsi böyük səfərdir. Bundan sonra bu torpaqlarda təhlükəsizliyin təmin edilməsi və insanların öz yurdlarına qayıtması Azərbaycanın qarşısında duran mühüm vəzifədir. Türkiyənin təşkilatdakı daimi nümayəndəsi Ermənistan tərəfindən minaların xəritəsinin verilməməsini faciədlandırdı. Ermənistana sanıyorum mayın haritasının verilmesi yönünde çağrı daha önce yapıldı. Ateşkes anlaşması aşamasında hala verilmemiş, onu öğrendik. Bu konuda bir çağrıyı zannedersem İslam İşbirliği Teşkilatı yapabilir. Biz bunu bugün arkadaşlarımızla da görüşeceğiz. Ermenistan üzerindeki baskı artırmak suretiyle bu haritayı vermesi temin edilebilir. Əvvəllər mövcud olan şəhərin yer üzündən silinməsinin şahidi olduq. Bu sözləri isə Cibutinin İslam Əməkdaşlıq Təşkilatındakı daimi nümayəndəsi Ağdama səfərindən danışarkən ürək ağrısı ilə qeyd etdi. Onun sözlərinə görə azad olunmuş ərazilərdə İslam Əməkdaşlıq Təşkilatının dəstəyi ilə müəyyən layihələr də icra edilə bilər. Səfərdə məqsəd İslam Əməkdaşlıq Təşkilatı çərçivəsində qəbul olunan qətnamələrin icrası və Azərbaycan hökumətinin bundan sonra atacağı addımlarla bağlı müzakirələr aparmaq idi. Bundan sonra işğaldan azad edilmiş torpaqlara qayıdışın mümkün olması üçün İslam Əməkdaşlıq Təşkilatı çərçivəsində müəyyən proqramların icrasına, məscidlərin, məktəblərin tikintisinə dəstək göstərə bilərik. Konfransda qeyd olundu ki, İslam Əməkdaşlıq Təşkilatı təmas qrupu səfərin yekunları ilə bağlı hesabat hazırlayacaq. Hesabat təşkilatın mədəniyyət şöbəsinə təqdim olunacaq. Heydər Məmmədov, Rahil Bəhluzadə, ATV Xəbər.